okulu imtihanına hansı mövzuda suallar düşür? Yaylı rubab nədir, necə yaranıb? Toylarda olan milli rəqslər nə dərəcədə peşəkardır? Bir şəxsin vergi borcu varsa, o ölkədən kənara çıxa bilmir. Pulu da xaricdə qazanır. Bu zaman o nə etsin? Burun çəpərinin əyriliyi hansı xəstəliklərə səbəb olur? Dövlət qulluğu imtihanına hazırlaşanlar, ekrana yaxın əyləşin. Sizi hansı mövzuda suallar gözləyir? Tamaşaçı soruşdu. Sualım ondan ibarətdir ki, dövlət qulluğu imtihanına hansı mövzuda suallar düşür? Biz bu test sınavına keçirdik təcrübəni təhlil edərək, biz yeni bloklar, yeni suallar bloku da daxil edirik. Məhkə bizdə 100 sual olur test imtihanından, ondan 30-u məntiq. Məntiqə dayardır, 15-i kompüter biliklərinə, hər bir dövlət hüquqçusu təbii ki, deyək ki, informasiya texnologiyaları zamanı da onu bilməlidir. 15 sual ümumi dünya görüşüdür, bu Azərbaycan tarixidir, coğrafiyasıdır, coğrafi, siyasi deməli, yeridir dünyada, Azərbaycan dili biliklərinə dair, bu da bizdə yenilikdir. Və 30 sual bizdə dövlət qulluğu qanunvericiliyinə dairdir və Azərbaycan Respublikasının konstitusiyası. Bu minimal biliklərdir, hansıları ki, hər bir dövlət qulluğuna gələn namizəd bunu bilməlidir. Və bu testin suallarının tərtibatında biz ekspertləri dəvət edirik. Həmin testlər təkrarən tərtib olunan sonra ekspertiza keçirilir və mütəmadi olaraq biz test bankını biz təzəlirik. Tam ki, qanunvericiliyə dair hansısa bir dəyişiklik olursa, təbii ki, test bankı yenidən baxılmalıdır. O dəyişikliyə uyğun bəzi testlər çıxarılır, bəzilərində düzəlişlər edilir, yeni testlər tərtib edilir. Yəni, bu proses daimi olaraq gedir və test bankı bizdə hər il təkmilləşdirilir. Mən bilmək istəyirəm ki, yaylı rubab nədir, necə yaranıb? Yaylı ruba yaylı alətlərin babası hesab olunur. Yəni, ilk yaylı telli alətlər deyilənə görə, burada da ziddiyyətli fikirlər var, qədim Misirdə və yaxud Orta Asiyada hazırlanıb. Mən Misirdə olarkən bu aləti əldə elədim və gətirdim, gəldim. Çox maraqlı bir alətdir. Yəni, yaylı rubabın əsasında sonradan müxtəlif xalqlar özlərinin musiqisinə uyğun bir sıra çalğı alətləri yaradıblar. Azərbaycanda da ilk dəfə həmin yaylı rubabdan istifadə olunub. Sonra sənətkarlarımız ona baxıb, deyək ki, çəqanaq, bu kimi kamança, rijək deyilən alət olub, müxtəlif yaylı alətlər hazırlayıblar. Yaylı rubabın çanağı Hind cevizindəndir. Yəni, təbii halda olan, deyək ki, Hind qozu da deyilir də. Yəni, onun cevizdən çanaq kimi istifadə edib, ona qol pərçim eləyiblər və üzərinə, bayaq dediyim kimi, çağanaqda olduğu kimi üzərinə tellər qoyublar, yenə də at quyruğunun tükündən. Çox gözəl səsi var. Bunu ilk dəfə Azərbaycan tele məkanında Hacı Ədalət Fəzirov ifa edib. Deyək ki, təmbur aləti deyirik, mizrabla çalıb. Amma yaylı təmbur deyə alət də var. O cümlədən bax, rubabda da yaylı rubab və yaxud rud aləti mizrabla çalınır, onun yaylı növü də hazırlanıb və deyiblər yaylı rubab. Bax, ona görə bu rubaba da mizrabla çalınan rubab olduğundan ona istinadən hazırlayıblar, adına da yaylı rubab deyirlər. Bir şəxsin vergi borcu varsa, o ölkədən kənara çıxa bilmir. Pulu da xaricdə qazanır. Bu zaman o nə etsin? Ümumiyyətlə, burada tək vergi deyil, istənilən borc, bank olan borcdan, rəqib vətəndaşə olan borcdan ola bilər. Bu halda isə istənilən anında bunu ancaq və ancaq məhkəmə qərarı əsasən resursundan kənara çıxmasının qadağan edilməsini nəzərdə tutulub. Vətəndaş da həqiqətən də qazancı, yəni xarici ölkələrdədirsə, bunu sübut edən sənədlər təqdim etdiyi təqdirdə, yəni məhkəməyə təqdim edir ki, bəli, mənim qazancım xarici dövlətlərindir və mən bu respondu tərk etməsəm, istənilən halda qazancı əldə edib borcumu qaytara bilməyəcəm, sübutlar təqdim etdiyi təqdirdə məhkəmə onun respondu kənara çıxmasının qadağa edilməsi bu arada qərarı ləğv edir. Bu
Bu halda da vətəndaş respublikanı azad formada tərk edə bilir. Lakin təbii ki, istənilən halda öhdəliyinin üzərində qalır. Borc istənilən halda ödəməlidir, yəni bunu yayınmamalıdır və o edərkən də onun ödənmə qabiliyyətinin olmasını dair sənəddə məhkəmə subyektlər məhkəmə təqdim etməlidir. Yəni belə olmalıdır. Yəni bu ilə vergi borcuna görə konkret olaraq sırf vergi orqanı tərəfindən ona qadağa edilməsi ifadə anlayışı yoxdur. Bu ancaq və ancaq məhkəmə qərarında həyata keçirilir. Onun da üzərindən götürməsidir. Toylarda olan milli rəqslər nə dərəcədə peşəkardır? Mən özüm də toylarda, məclislərdə görürəm. O gəlirlər, indi onu bir adlandırıblar, bir təhər adam demək də istəmir ki, öz həyatda giydiyi kostyumlarla, yəni çıxırlar yersiz-yersiz hərəkətlərlə, yersiz-yersiz musiqilərlə, yersiz-yersiz o əcaib elementlərlə onlar oynayırlar toylarda. Xaricdən gələn qonaqlar da görürsən ki, otururlar, baxırlar, baxanda, onlar çıxıb oynayanda, onlar da belə başa düşürlər ki, Azərbaycan milli rəqsi budur. Daha demirlər ki, bu deyil, bu qeyri-peşəkar adamlardırlar. Bunlar hasant yoluna nəsə əldə eləmək istəyirlər. Yəni, sırf giyinib milli rəqsi, milli kostyumlarımızda, paltarlarımızda oynasalar, o daha da qəşəng olar, o daha da gözəl olar. Toylarda ki, oynayan o əcaib hərəkətlərlə, mən sizə inandırıram ki, mən toyda onlara şəxsən baxmıram, məclislərdə baxmıram. Çünki mən utanıram onların yerinə ki, yəni milli rəqslərimiz ola-ola gül kimi, hansı ki, bizim yəni, Azərbaycanda dövlət mahnı və rəqs ansamblı, peşəkar ansambl yarananda 1936-cı ildə dahi bəstəkarımız Üzeyir Hacıbəyevin təşəbbüsü ilə biz indi axırı gətirib o sənəti gör nə günə qoyuruq. Burun çəpərinin əyriliyi hansı xəstəliklərə səbəb olur? Burun çəpərinin əyriliyi nəticəsində həmin o burun tənəffüsünün pozulmasının nəticəsində bizim bədənimiz gipoksiya şəklində, gipoksiya şəraitində yaşayır. Gipoksiya nədir? Oksigenin çatışmamazlığı şəraitində yaşayır. Oksigenin çatışmamazlığı həddindən artıq böyük bir zərər vurur bədənə. Bu belə deyək, şişirtmədən deyirəm, ömrümüzü qısaldan bir amillərdən biridir. Oksigenin çatışmamazlığı, əsəbilik, baş ağrıları, kökəlmə. Kim deyər ki, burun tənəffüsü nəfəs almır, bu insan kökəlir. İnandırıram sənin bir başa əlaqəsi var. Somatotrop qarmon deyirik biz. Oksigen çatışmayan da bizim bədənimizdə, beyin dincəlməyən, o somatotrop qarmonun səviyyəsi aşağı düşür normadan. Somatotrop qarmon nəyə lazımdır? Bizim pi depolarımız var, qarında və başqa bir digər nahiyələrdə o somatotrop qarmon o piləri azad edir o nahiyələrdə. Əgər oksigen çatmırsa, somatotrop qarmonun səviyyəsi aşağı düşür. Nəyə gətirir? Piləməyə gətirir çıxardır. Piləmə nəyə gətirir çıxardır? Nəfəsin pozulmasına, xorultuya, apnoya və s. və s. patologiyalara belə-belə paroklu bir dairə yaradır. Burun çəpərinin əyriliyi həddindən artıq fəsadları çox. Buna yenə öncə demişdim sizə, belə problemlərə dırnaq arası baxmaq olmaz. Söhbət ondadır ki, bu problemlə biri var, iki problem var. Biri problem həll olunan, bir də problem həll olunmayan, hansını ki, biz qəbul edirik. Bu problemlər həll olunur ki, olunarsa, nəyə görə bunu aradan götürməyək? Burun çəpərinin əyrilim problemi, inandıram sizə, 10 dəqiqə ərzində aradan götürən problemlərdən biridir. Və insan tamamilə dəyişir, həyat tərzi dəyişir, yüksək səviyyə qalxır. Bu fəsadların ehtimalı demək olur ki, sıfıra inir. Komandamız artıq sizə dövlət rəsmisi ilə şəxsən görüşüb suallarınızı ünvanlamaq imkanı verir. Arzu edən hər kəs elektron ünvanımıza yaza bilər. Bugünlük bu qədər. Bizi izləyin. Azərbaycanda bir nəfər